Ümumən mövsüm üçün hədəflər təbii ki, əvvəlcədən bəllidir. Çempionluq, kubok və Avropa kuboklarında olan çıxışlar. Qarabağ azarkeşlərinə nə vəd verə bilərsiniz? Belə deyək, mənim onlara heç bir vəd verməyə ehtiyacım yoxdur. Niyə? Çünki biz bir-birimizə inanırıq, güvənirik və biz bir-birimizi tanıyırıq. Bilirik ki, və onlar da bilir ki, mən necə onları tanıyıram ki, öz komandalarına sadiqdirlər və onlar da çox güzel bilirlər ki, mən öz komandalarına sadiqəm, Qarabağa sadiqəm və nə qədər ki gücüm var, nə qədər ki bu komandadayım və mən məsuliyyətlə, istəklə, sevgiyle bu komandaya qarşı bütün gücümü sərf edəcəm. Bayaq sadiqlikdən bəhs elədiniz. Bizim üçün yəni əlbəttə ki xoşdur. Qurban Qurbanovu Qarabağ baş məşqçisi kimi görmək. Belə bir variant ehtimal və yaxud arzu var mı? Hansısa bir əcnəbi klubun baş məşqçisi kimi biz Qurban Qurbanovdan nə vaxtsa açıqlamalıq? Məndə yoxdur. Məndə yoxdur hal-hazırda. Belə deyək, amma mən yəni çox istəyirəm bu kluba sadiq olum və bu klubda ümumiyyətcə məni belə deyək bəlkə də daha məsuliyyətli olmağın elə bu kluba gəlməyəndən olur. Ona görə bu klubu belə deyək, asanlıqla mən tərk eləmək fikrində deyiləm. Əlbəttə qarşıda həyatda hər şey ola bilər, amma inanın ki, mən əgər birdən hansısa bir kluba getsəm, hətta bir başqa bir böyük kluba getsəm, mən Qarabağı bütün klublardan üstün tutmuşam, bugünə kimi də tutacağım da.